olasın. Zamat yorulmayasınız. Qollarınıza qüvvət, nə tərsiz? Yaxşı olasınız, siz deyib gəlmişiyində. Əziz izləyənlər, Tovuzlu zəhmətkeşlərin, kənd adamlarının, təsərrüfat sahiblərinin ənənəvi məşğuliyyətindən biri də kartofçuluqdur. Rayonun kənd təsərrüfatının, iqtisadiyyatının əsasını təşkil edən sahələrdən biri də kartofçuluq, üzümçülüklə və yaxud digər sahələrdən yanaşı. Bizi qarşılayan o sahən sahibi var, təsərrüfat rəhbəri. Day bir gəlin yanıma da zəhmət olmasa. Siz bütün günü buralarda gəzən adamlarsınız. Mən sizdən tez gəldim, çatdım bura. Vedraların səsinə bax, insanların o iç yüzarlığından, o topladıqları kartoflardan bilinir ki, qızığın iş gedir sahədə. Üzü kameramıza doğru diyanaq. Dayımız gəlin yanımıza zəhmət olmasa bir də görüşək. O icra nümayəndəsi qardaşımız var orada, o da gəlsin. Dönük Qırıqlı kəndindən, də yox? Bəli, Çoğduruyan Dönük Qırıq kəndində. Fermer təsərrüfatından məşğul olan Məmmədov Fərhət Əlioğlu. Fərhət dayı, Allah canınızı sağ eləsin. Zəhmət olmasa gəlin siz də. Əziz izləyənlər, bu sahəni niyə seçdik sizlərə göstərmək üçün? İlk dəfə olaraq bu dayımız Tovuzda bura üçün fərqli olan bir kartof sortunu gətirib burada yetişdirməyi bacarıb. İndiyə kimi gördüyümüz standart formada olan kartoflardan daha çox üzüm, salxım kimi şax eləmiş və çəkisi iri olan, böyük olan kartoflar yetişdirirsiniz. Bir əsiz danışın. Fərqi nədir, özəlliyi nədir bu kartofun? Bu mənim kirvəndir. Yəni, bu Rusiyyətdən bunlar getdirər, bir ayrı dostumuz da var. O getdirər, vurdular, ortaqlı şəhirli əymişi bu kartofun. Haradasa hektara 50 ton məhsul verir. Xaladada özün kartofu görürsün, məhsulları çox yüksəkdir. Budur, bax, sahib gəlir, ürün çəkir. Yaxşı, adı nədir, adı nədir bu kartofun? Adı Əli Elxan. Yox, kartofun adı, kartof sortunun adı nədir? Nə? Neviski sortu. Neviski sortu, bəli. Mənə dedilər ki, çox yekə-yekədir, amma baxıram, belə normal kartoflardır. Bir cavan oğlan, zəhmət olmasa, ay qəqəş, bir nəncə bura. O yeşə kartoflardan yığıb gətirə bilərsən bizə ən yekələrindən, ya da dayımız, özür siz daha yaxşı başınızı sıxır. Yəni, danışırıqsa da haqqında tamaşasıya görsədək də. Zəif yerinə gəlibsiniz. Zəif yerinə gəlibsiniz. Çünki mən dünənlərin maraqlananda, o, dey, bax, maşallahı var. Zahid qardaşımız zəhmət olmasa yaxınlaşsın. Ona yığ gətiriz. Dünən mən Müsavaq rayonu... Heç görsətməmiş, qaçdı, getdi. Əbriyəl, əbriyəl. Qardaş, bəs deyil o qədəri. Gətir. Orada məsələn çoxlu toplananlar var. Zahid qardaşımız da bir çətinliklə də olsa irəlləsin yanımıza. Yorulmayasınız, bibilər. Ay, Fərhət dayı, sən də gəl yanımıza. Ay, maşallah, Fərhət dayı əlini doldurub gəlir. Mal yiyəsi malın qədrini bilər, nətər deyərlər. Zahid dayımızın əlindəki kartofu zəhmudumuzu görsədək. Çəkisi bizim indiyə kimi gördüyümüz standart çəkilərdən nə qədər böyükdür? Bunun iləsi var ki, 1 kilo ekim, 800 qram, 1 kilo gəlir. Məhsulları da çox yüksəkdir. Yəni, əvvəl 1 hektar sahədən 50 ton götürürdünsə, tutaqçı deyirəm. İndi bəlkə də daha çox. Tutaqçı deyirəm yəni. Məsələn, qabaqlardan götürürdük, bu toğumu əmiyəndə götürürdük 30 ton, 20 ton, 25 ton. Ən uxarısı 32 ton. Amma bunun çəkisi böyük olduğuna görə? Bunun çəkisi böyük olduğuna, məhsul yəni də töküşü çoxdur. Qartofu elə bir, yəni bir dənə toğum qoğanda, məsəl üçün 10 dənə qartofu qoyub, 1-ə 10 verir. Haradasa 50 ton hektara qartof verirdi. 1 hektar qartof ekəndə 50 ton qartof verir. Dadı, tərkibi? Çox gözəldir. Bax, özü də sağlamlığını da özünüz görürsün qartofda, indi Allah-Azərdə çəkirdi. Bu qartof o qədər sağlamdır ki, bax, bunu havadda indi saxlayacaq. Çünki məhsul ucuz gedir. Harada, bax, bağlaşacaqsa. Saxlayıb bağlaşanda satarsınız. Dünya var, məhsulda indiyə görəmiz. Toxum 50 qəpiyə gətirmişik. Haradasa 12 hektar qartof vermişik. Hektara 5000 manat xarcı var. 5000 manat hektarın xarcı var. Bunda 20 qəpiyə, 25 qəpiyə verəndə burada bizə qazaş qalmır. Bizə burada saxlayıb qiymət bağlaşanda satarsınız. Qiymət heç olmasa 35-40 qəpiyə olanda, 45 qəpiyə olanda satırıq hələ bu dəqiqə. Bizim də həm xarcımız ödənilsin, həm bizə də bundan pul qalmalıdır. Biz bunu əymişik. İnşallah qalar deyə düşünürəm. Məqsədimiz budur ki, əymişik ki, biz də bundan qazanç götürək. Əlbəttə, insan verməksin, əyməmişik ki, dayıcaq. Qazanç götürmürüksə də bunu biz əymərik. Ona görə məhsullar soru tərkir. Məhsulumuz çox olsun. Bizim də qazancımız da olsun ki, gələcəkdə biraz da təsərrüfatı güzəlirək. Başa düşdüm sizi və bilməyənlər, kartofçuluqla məşğul olanlar, qonşu rayonlarda, məsələn, bu sortdan məlumat olmayanlar indi bizim bu sujəsimizdən görmüş olurlar, adını öyrənmiş oldular. Kiminsə marağı yaranarsa da gəlib sizdən istəsə, yəni yayarsız da bunu. Keçənlər bura 2 vagon gətirmişdilər. İndi hal-hazırda bilər, fikirlər budur ki, 8-10 vagon gətirsinlər. Həmi... Öz sahəmizdən çıxanlardan niyə əhmirsiniz ki? Yox, bundan toxum olmaz, bu su varılır. Qraqdan gətirmək lazım. Bu dağda aparılmək olar. Bu saatdan biz artıq həmən bu toxumun gətirdiyimiz yerdə, Kemirovdan, bu saatdan həmən fermirə, həmən savqoza pulunu keçirmişik gələcək üçün toxum götürmək üçün.
Faizde sentyabr ayının axırında, oktyabr ayının. Başka təsərrüfat sahiblərdir sizin həmkarlarınız da istəsə. Kim istəsə, gəlir, kim istəsə gəlib götürə bilərlər. Hektara 45-50 ton məhsul verir. Özü keyfiyyətli məhsul verir. Keyfiyyəti qartonun özü sağlam. Bir dənə gördüm. Çox keyfiyyətli qartot. Məhsuldarlığı çox yüksəkdir. Yani kırmızı kartofu getirirler. Şimdi kırmızı kartofu üstünü basırlar, çıkarttılar. Yani o bundan, o bundan da yüksek. Aydın, yani. Aydın da. Ay zəhmət keç bilər. Siz nə tərsiz? Qardaşlar siz nə tərsiz? Bu yayın istinin altındakı bu əziyyət çəkirsiz var olun və həmişə dediyim bir söz var ki, özəlliklə bu zəhmət keç dostlarımızla, insanlarımızla bir araya gələndə ki, bu məhsulu ki biz də şəhərdə alıb yeyirik və yaxud başqa rayonlarda satılır bu məhsul, bilmirik ki bu məhsulu araya ərsəyə gətirən insanlar kimlərdir? Sizin kimi dəyərli insanlardır. Var olun, var olun, yenə də var olun. Və əziz izləyənlər, o məhsulları yeyəndə bu insanları yadımıza salaq, bir dilimizdən onlara Allah canınızı sağ eləsin deyək. Var olun. Son olaraq dayımız məhsullarla bağlı nəsə bir düstur demək istəyir. Nə təhliyyələr? Ayağını çəkim, eləmi? Bir. De gəlsin dayıcan. Məhsulları yoxlamaq üçün qartofda olan yenə xırda çıxdı. Xırda döy, xırda döy, çıxacaq. Qoy bunu, bunu yox. Yaxşı, onu. Çünki mən gələndə dedilər ki, qardaş, gedəsən qarpız boyda olacaq kartoflar. Yaxşıdır. Çox keyfiyyətli. Bildim. Nəyi demək istəyirsən? Dayı, ona keç. Qartofun keyfiyyəti, məhsullarını yoxlamaq üçün hər bir tağda olan nə qədər çəki verirsə, 1 kiloqram çəki verirsə, o 50-55 kilo ton hektara məhsulları verməlidir. Əvvəl bəyək deyirdiniz ki, 20-30 ton idi. Əvvəllər bu qartofu məhsullarlığı, demək, belə əgər verərsə, 1 kiloqram verərsə də, demək, 50 ton hər hektardan məhsul verməlidir. İnşallah, yaxşı başlamışsınız, elə belə də davam eləyin, xeyirli uğurlu olsun. Gəldim, sizləri də gördüm. Bu kartof haqqında da məlumat aldım, tamaşaçılarımız da bilgiləndilər. Var olun ki, bu istəyin günündə vaxtınızı bizə ayırdınız. İşinizi böldüksə, üzürlü biləyin. Məni bir sözlü istəyiniz varmı? Sağ olun. Qismət olar, nə vaxtsa, yenə də görüşərik. Bir görüşənə dək, sağ olun, var olun. Sağ olun. Yolçu verişi, bizim zamımıza xoş gəlib. Xoş gəlib dedisə gəlim də qardaş. Xoş günlərimizə gələk həmişə. Salam olsun dəyərli idmançılarımıza. Sağ ol. Yaxşı olasın. Əziz izləyənlər, növbəti dayanacağımız Tovuzda Taekwondo mərkəzidir ki, uzun illərdir bu dəyərli insanlar özlərini idmanın Taekwondo növünə həsr eləyib, bu kürpə gül balaları yetişdirib, arayırsəyə gətiriblər. Kifayət qədər də uğurlar var, biz də işinə də dedik gələk. Həm biz tanış olaq, həm də sizlər tanış olasınız. Az əvvəl o Taekwondo zili ilə... Çaryot. Çaryot, Fərqat komandasını verən müəllimizi tanıyaq. Coşkun Naydırov. Üzü kameramıza doğru zəhmət olmasa, Coşkun müəllim, gəlin birə keçəyin. Digər məşqli müəllimlərimiz də zəhmət olmasa yanımıza dəvət eləyək. Uşaqların arasında durublar, uşaqlardan seçilmirlər. Buyurun. Coşkun Naydırov, beynəlxalq dərəcəli hakim məşqdir. Maşallah. Bizim demək olar ki, biz 91-ci, 92-ci illərdən Tovuzda Taekwondo yaranıb fəaliyyətə başlamışıq. Fəaliyyət qədər tariximiz var. Bəli. Artıq 2003-cü ildən bizim Tovuz Taekwondo klubu kimi fəaliyyətə başlayıb və bizdən əlavə olaraq 3 klub da fəaliyyət göstərir hal-hazırda. Bizə Bozoq Taekwondo klubu, Şəhid Zahir Axundov adına Taekwondo klubu və Tovuz İdman Olimpiya kompleksinin İdman klubu da fəaliyyət göstərir. Ay, nə gözəl. Ümumilikdə nə qədər insan məşğul olur Taekwondo ilə? 250-dən yuxarı idmançı Taekwondo İdman növünə məşğul olur. Yaş aralığı nə qədərdir? Yaşda 5 yaşından yuxarı idmançılar belənəcək. Ay, nə gözəl. Digər müəllimlərimizi tanıyaq. Umud Axundov, Şəhid Zahir Axundov. Taekwondo klubun baş məşqçisi. Ay, nə gözəl. Hansı titullarınız var, onda deyin. İkinci bən Qara Kəməri, məşqçi müəllim. Arvadan çeyfəm. Bir sözünə, əsr şərqli balasa. Siz? Nüsrət Hacıyev. Bozoq
Taekwondo klubunun rəhbərçisi. Lap yaxşı. Allah canım sağ eləsin müəllim. Hansı uğurlarınız var? Biraz onlardan danışın. Burada olan bu balalardan hansı uğurlar olanlar var? Adı çəkilənlər də xahiş edirəm bir əlin qaldırsın ki, siz də tamaşaçılarınız görüb tanımış olsunlar, amma üzü kameramıza doğru mümkünsə də yana bilsə. Bizim idmançılardan ən yüksək belə deyək, turnirdə qalib olan Kənan Əmraslanov Gürcüstanda keçirilən Rustavi Open yarışında beynəlxalq turnirdə 5 döyüş keçərək birinci yerə çıxmış. Yaşın var? 11. 11. Və mümkünsə də adı çəkilən uşaqlar necə? Bu gün ad günüdür. Bu gün necə gözəl alqışlayaq bu dostumuzu. Top zad yoxdur. Axşam evdə olacaq, hə? Lap yaxşı. Onu da qeyd edək ki, Kənan ikinci döyüş erməni idmançısına düşmüşdü. Həmən idmançı 10 saniyə nakat edərək döyüşə davam etmişdi. Bu balaca canı ilə. Bəli. Lap yaxşı. Və adı çəkilən uşaqlar mümkünsə öz uğurları haqqında özləri danışsınlar ki, biz səslərini eşitmiş olaq. Dayı Ruslandan keçdik. Başqa kimi dəvət edirsiniz? Kimlər var? Gəlin, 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 gəlin. Aha, adınızı deyin. Qızlardan Şəhnə. Qızlar da gəlsin. Zəhmət olmasa müəllim, siz də bizim bu tərəfimizə keçin ki, tamaşaçılarımız uşaqların üzünü təmiz görə bilsinlər. Adlarınızı deyin, uğurlarınızı deyin. Həmədov Cahid. Mən Qubada birinci yerə çıxmışdım. Gürcüstanda ikinci yer. Tovuzda çıxıb birinci yerində. Üç dəfə birinci yerə çıxmışam. Ay, həmişə birinci olasam. Yaxşı. Seynov Kamil, Gürcüstanda birinci ilə çıxdım. Döyüşlərim çətin keçmədi, uğurla başa çatdım. Qəbələdə birə çıxmışdım, Sumqayıtda çıxmışdım. Birinci ilə çıxmışdım, Tovuzda çıxıb birinci ilində. İki dəfə birinci yerim olub. Yaxşı o da denən? Yaxşım da 11-dir. Ay, nə gözəl. Səndən keçdik Ruslan balamız. Aslan Van Urtin, Sungayt'da ikinci yere çıkmışam. Tovuz'da açıq birincilikdə üçüncü yere çıxdı. Elmerdanlı'da ikinci yere çıkmışam. Burada Elmerdanlı harada onu da dedi ha. Denen Tovuz'un Elmerdanlı. Elmerdanlı kendini ikinci yere çıkmışam. Gəncədə iki dəfə ikinci yerə çıxmışam, bir dəfə avtoşkolada birinci yerə çıxmışam. Balam, sən neçə vaxt məşğul olursan ki, taekwondo ilə? 5 il. 5 ildir. Bəs neçə yaşın var? 11. Halal olsun. Həqiqətən qız övladlarını idmana verən, idmana həsr eləyən valideynlərə halal olsun. Buradan onları da salamlayırıq və təbrik edirik. Balalarınızdan fəxr eləyin, qürur duyun. Vəliyevə Şahnaz, 14 yaşım və... Biraz möhkəm tanış, Şahnaz, eşitmirəm. Azərbaycan üçüncüsüyəm. Azərbaycan üçüncüsüyəm. Ondan sonra yaşı bu da yaxşı. Azərbaycan üçüncüsüyəm, Sumqayıt üçüncüsüyəm. Tovuzda keçirilən 4 dəfə açıq birinciliyində 2 dəfə 2-ci yer tutmuşam, 2 dəfə də 1-ci yer tutmuşam. Lap yaxşı. Keçin dostlarımızı yana alqışlayın bu idmançı dostlarımızı, titullu dostlarımızı. Məllimlər, zəhmət olmasa yanıma gəlin, əlavəsi var məllimimizə. Balacağımız da məsəl üçün rayon çempionumuzdur, Tovuz çempionumuzdur, Əkbər, sonra Nail balamız da. Toz çempiyonu. Ən az yaşı olan balamız. Yəqin bu çıxılı olaraq. Bunun adına deyilə. Qoy bizə də ki, bizə də qoy özün soruşum. Adın nədir? Zahur Axın Doğru. Zahur. Hə, eləmi? Əmsinin adını daşıyır. Gəbindən alınından matiliyim. Neçə yaşın var? 5. 5. İndi az sonra bunların əllərinin, ayaqlarının itiliyini, gücünü görəcəyik. Zəhmət olmasa yanıma yanın, başqa nəsə əlavə eləyəcəyiniz? Əlavə eləyəcəyimiz odur ki, bizim rayonumuzda idmana dəstək çox yüksək səviyyədədir. Bildiyiniz kimi, sənət prezidentimiz İdmanın qayğı nəticəsində bizim bölgələrimizdə, kompleksin tikilmələrində və gördüyünüz bizim zalımıza dəstəklərində çox yüksək səviyyədə idmançılar hazırlanır. Yəni, üç fərqli klub var, bir də Olimpiya kompleksindədir. Dörd, dörd. Bəli, Eşad müəllim Zeynalov indi müəyyən səbəblərdən gələ bilmədi. İdmana maraq varsa, təbii ki, bu şəraitdə yaradılmalıdır. Şəraitdə yaradılıbsa, yaradılanı qoruyub saxlamaq lazımdır, istifadə eləmək lazımdır. İstifadənin də bəli, nəticəsi göz qabağındadır ki, əgər hətta qız idmançılar belə say etibarından indi hər halda hamısı deyil, az gəliblər bura, yəni hamı gələ bilmək yəqin ki. Yəni bu qədər qız idmançılarımız var və ümumilikdə 300-ə yaxın insan sadəcə elə idmanın taekwondo növü ilə məşğul olursa, bu tovuzluların idmana olan sevgisini, həvəsini, marağını ortaya qoyur. Bir şey də vurulamaq istəyərdim ki, tovuzda taekwondo həqiqə də bir nömrədir. Nəyə görə deyək? Çünki çox nəticəmizdə, nailiyyətlərimizdən, qızların məşqə davamiyyətlərindən bu baxınır ki, hər cəhətdən üstündür. Lap yaxşı, həmişə olsun. Nə olar, onda bizə bir az bir hərəkətdən, qatadan, nə bilim, qəşək bir nümayiş göstərin. Hazırıq mı? Buyurun, Farıq Ahmetər deyərlər.
Əllərinizə sağlıq. Buyurun, zəhmət olmasa siz də keçin. Məksim müəllimimiz, siz də zəhmət olmasa yanımıza gəlin və yeri gəlmişkən bir dənə də əlavə eləyim. Az əvvəl Məksim müəllimimiz mənə deyir ki, dostlarımızın xüsusi motivasiya düsturları var ki, içəri girəndə uşaqları ən güclü biz, ən güclü biz, ən güclü biz sloganı ilə salamlayırlar. Bu da uşaqlarda psixoloji olaraq özünə güc, inam yaratmağa kömək edir. Bəlkə bir bizə də göstərəsiz onu. Buyurun. Ən güclü! Ən güclü! Ən güclü! Ay, həmişə güclü olaq. Sözünüz özünüzü alqışlayın. Gəlin məlim, zəhmət olmasa yanımıza. Sizləri tanımaq həqiqətən çox xoş idi. Gedəcəyim çox yer var deyəm, mən sizdən sağollaşıb yoluma davam edirəm. Mənlik bir sözünüz, istəyiniz varmı? Çox sağ olun. Siz sağ olun. Həmişə gələndə uğurlarınızı belə çox görək. Allah kömək olun. Uşaqlar, özünüzdən müğayət olun. Evdə işdə salam deyin, oldu mu? Sağ olun. Nə vaxtsa qismət olar, yenə də görüşərik. Sağ olun, var olun. Sağ olun. Hə, bizə ayrılan bir saatin sonuna gəlib çıxmış olduq, əziz deyənlər, bura Tovuzuydu. Gözəl insanların yaşadığı Tovuz şəhəri proqramımız boyunca da bunun şahidi olduz. Bu, sadəcə bir saata yerləşdirə bildiklərimiz idi. Gələn həftə yenə də Tovuzun qonağı olacaq. Tovuzdan hazırladığımız ikinci verilişi izləməyi unutmayın. Gələn həftə bir daha Tovuzda görüşmək diləyi ilə özünüzdən müğayyət olun.